Anamın kitabı Cəlil Məmmədquluzadə əsərin təhlili 20-ci əsrin əvvəllərində Azərbaycanda yaranmış mürəkkəb ictimai-siyasi vəziyyət vətənpərvər yazısını dərindən düşündürürdü. Xalqın və ölkənin qarşılaşdığı problemləri necə həll etmək olar, çıxış yolu nədədir kimi suallara Cəlil Məmmədquluzadə həm publisistik, həm də bədii əsərlərində cavab verməyə çalışırdı. Müasirlərinin diqqətini taleyi yüklü məsələlərə cəlb edirdi. Anamın kitabı əsərində məhz belə bir ziddiyyətli dövrün problemləri təsvir edilmişdir. İdeyaca zəngin olan anamın kitabı, trajikomediyası bədii həlli verilən problemlərin çoxluğu ilə fərqlənir. Xalqa yadlaşmış ziyalıların məsləç ayrılığı, soy kökündən uzaqlaşmağın acınacaqlı nəticələri, milli müstəqillik və milli birliyin vacib olması, qardaşların yaşadıkları evdə baş verənlər, cəmiyyət-i xeyriyyənin iclasındakı danışıqlar, eləcə də digər təsvirlər əsərdə qaldırılmış problemləri hər tərəfli əks etdirir. Təhsil aldıqları ölkələrin düşüncə, davranış tərzini, dilini mənimsəyən qardaşlar, nəinki vətənləri, həm də doğma adamları və bir-biri üçün yad adama çevrilmişlər. Qardaşların düşüncəsinə hakim kəsilən yad əqidə onlar üçün milli birlik və vətənpərvərlik anlayışının üstündən qələm çəkmişdir. Yüz illər boyu yaşadılan, bütün dövr və zamanlarda qorunub saxlanılan bir çox milli mənəvi dəyərlərə etinasız münasibət əsərdə kəskin tənqid edilmişdir. Məsələn, milli mənəvi dəyərlərdən üz çevirməyin ailə münasibətlərində doğurduğu acı nəticələri əsərdə daha qabarıq əks etdirilmişdir. Milli mənəvi dəyərlərə laqeydliyin yaratdığı fəsadları trajikomediyanın bütün epizodlarında ardıcıl müşahidə etmək mümkündür. Məsləç ayrı qardaşların Rüstəm bəy, Mirzə Məhəmmədəli və Səməd Vahidin obrazlarının yaradılmasına yazıcı xüsusi diqqət yetirmişdir. Bu əsərin ideyasının bütün incəliklərinə qədər aydın başa düşülməsi niyyətindən irəli gəlmişdir. Qardaşlar vətənsevər ataları Əbdüləzim bəyin arzusuna uyğun olaraq ali təhsil almışlar. Böyük qardaş Rüstəm bəy Rusiyada, ortancıl qardaş Mirzə Məhəmmədəli İranda, kiçik qardaş Səməd Vahid isə Türkiyədə oxumuşdur. Lakin qardaşlar vətənlərinə fayda verə bilən elm-bilik sahibi kamil mütəxəssis kimi qayıtmamışdır. Onların hər biri doğma yurtlarına təhsil aldıqları ölkənin mənafiyinə uyğun əqidə ilə dönmüşlər. Bu qardaşlar üçün ortaq cəhətdir. Yad ölkələrin dili və əqidəsinə üstünlük vermələri və həmin istiqamətdə fəaliyyət göstərmələri bir ailənin övladlarını ayrı salmışdır. Senzor Mirzə Cəfərin müstəqil Azərbaycan hökuməti ideyası ilə bağlı çar hakimiyyətinin narahatlığını ifadə edən sözləri ölkədəki mürəkkəb ictimai-siyasi vəziyyət, həlli vacib məsələlər barədə aydın təsəvvür yaradır. Belə bir dövrdə qardaşların çürük əqidə ilə yaşaması mənasız fəaliyyəti acı təəssüf hissi oyadır.